Tale bir oyun oynadı. Müəllif Gülnarə İsrafil. Şeiri səsləndirdi Yunis Qaraxanlı. Tale bir oyun oynadı. Düşən də bir, qalxan da bir. Ah çəkəndə, of edəndə dünya çökdü, çalxandı bir. Üzümdə göz yeri qərib, çoxluqda tənhalıq dərib, cismimdə bir ac gərilib, ruh evimə çalmandı bir. Qəm təmtiyib, qəmi çəkdi, yük yeriyib, gəmi çəkdi. Ağ saçlarım çəni çəkdi, salxım-salxım çallandı bir. Ağ saçlarım çəni çəkdi, salxım-salxım çallandı bir. Salxım-salxım çallandı bir.